Uzun illərdir Kürün aşağı axınında su təminatı ilə bağlı problemlər yaşanırdı. Səlyan və Neftçalanın əksər kənd və qəsəbələrində sakinlər məişətdə də, elə təsərrüfatda da bundan əziyyət çəkirdilər. Hazırda bu rayonlarda əhalinin su ilə təminatının yaxşılaşdırılması istiqamətində mühüm addımlar atılır. Şəhər, kənd və qəsəbələrə su kəməri, kanalizasiya xətti çəkilir. Əməkdaşımız Səkinə Bababəyeva görülən işlərlə yerindəcə tanış olub. Salyan və Neftçalada sakinlərin su ilə bağlı problemləri həll edilmək üzrədir. Belə ki, əhalinin içməli su ilə fasiləsiz təminat istiqamətində mühüm işlər görülür. Neftçala şəhəri eyni zamanda kənd və qəsəbələrində kanalizasiya xətti və su kəməri də inşa olunur. Qeyd etmək istəyirəm ki, çəkilən su kəmərindən Neftçalanın 80 mindən çox əhalisi yararlanacaq. Bu proses paralel olaraq Salyanda da aparılır. Görülən meliorativ tədbirlər əhalinin təsərrüfat və kommunal məişət şəraitinin yaxşılaşdırılmasına da imkan yaradacaq. Hazırda elə suvarma mövsümü gedişində də nasos stansiyalarının təmir bərpası, eyni zamanda suvarma kanallarının ildən təmizlənməsi, ayrılan vəsaitə uyğun olaraq beton üzlüyə alınması, nasos agregatlarının, elektrik mühərriklərinin təmiri işləri vaxtlı-vaxtında həyata keçirilir ki, sistemi saz vəziyyətdə saxlayaq. Xəzər dənizinin suyunun səviyyəsinin qalxması nəticəsində duzlu su Kür çayına tərəf axın etmişdir. Şirvan, Muğan su kəmərləri, qrup su kəmərlərinə Neftçala şəhərinə 40 kilometr uzunluğunda magistral kəmər inşa olunmuşdur. Bu kəmərlərin inşası dövründə paralel olaraq Neftçala şəhərinin su və kanalizasiya şəbəkəsinin inşasına başlanmışdır. 144 kilometr su şəbəkəsi və 140 kilometr kanalizasiya şəbəkəsi layihələndirilmişdir. Layihə çərçivəsində gələcəkdə 8,6 kilometrlik kanalizasiya kollektoru və tullantı sularının təmizlənərək zərərsizləşdirilməsi nəzərdə tutulub. Bu məqsədlə məhsuldarlığı sutkada 4000 kubmetr olan tullantı su təmizləyici qurğuda inşa ediləcək. Səkinə Bababəyova, Qəhrəman Məmmədov, Böyük Qarabağlı, AzTV Xəbər.